İndi bu tənliyi ikinci üsulla həll edəcəyik. Bu dəfə törəməni tətbiq etməklə həll edəcəyik. Bərabərliyin sol tərəfindəki ifadəni işarə edək ki, bu bir fx funksiyasına bərabərdir. 2 üstündə x, üstə yer, 2 üstündə mənfi x. Bunu analiz edəyik. Yəni törəməsini tapaq və sonra artma və azalma intervallarını tapaq. Bunun üçün törəməsini tapaq. F'x bərabər olar 2 üstündə x, yəni 2 üstündə mənfi x'ın törəməsi bərabər 2 üstündə x vurulsun natural loqarifma 2, üstə yer 2 üstündə mənfi x vurulsun natural loqarifma 2 vurulsun mənfi x'ın törəməsi, yəni mənfi 1. Bu mənfi 1 də verək bura qabağa, burada olsun, çıxılsın. Buradan da 2 üstündə mənfi x'ı çıxardıq mötərizi xaricinə, 2 üstündə mənfi x və natural loqarifma 2-ni çıxardıq. Onda birincidən qalar 2 üstündə 2x, çıxılsın 1. İndi f'x bərabər 0 tənini həll edib bu funksiyanın böhran nöqtələrini tapaq. Yəni 2 üstündə mənfi 2x, mənfi x vurulsun natural loqarifma 2, vurulsun 2 üstündə 2x, çıxılsın 1, bərabər 0. Bu hasilin 0-a bərabər olması üçün vurğuların biri və yaxud da hamısı 0-a bərabər olmalıdır. Amma burada 2 üstündə mənfi x, bu bilir ki 0-dan böyükdür, üstlü funksiyadır. Natural loqarifm 2 bu 0-dan fərqlidir. Onda qalır yeganə mötərizənin içərisindəki ifadənin 0-a bərabər olması. Yəni 2 üstündə 2x, çıx 1, bərabər 0. Buradan da 2 üstündə 2x bərabərdir 1-ə. Yəni 2x bərabərdir 0. Buradan da x bərabərdir 0 olduğunu alırıq. Deməli bu oldu funksiyanın böhran nöqtəsi. İndi 0 nöqtəsindən sağ və sol intervallarda funksiyanın törəməsinin işarəsini tapaq. Bunun üçün bu f'x böyükdür 0 bərabərsizliyi həll edək. Funksiyanın törəməsi tapdıq ki buna bərabərdir. Bunun da 0-dan böyük bərabər olması üçün yəni bu ifadənin 2 üstündə 2x çıxılsın 1-in 0-dan böyük olan intervalları tapmaq lazımdır. Bunu da əgər bərabərsizliyi həll edək, bunu 2 üstündə x-i əgər 2 üstündə x-in kvadratı kimi yazaq, çıxılsın 1, böyükdür 0, vurğularını ayıraq. 2 üstündə x çıxılsın 1, vurulsun 2 üstündə x, üstə yəl 1. Böyükdür 0-dan. Bu hasilin 0-dan böyük olması üçün vurğuların işarəsi eyni olmalıdır. Yəni ya ikisi də müsbət ya da ikisi də mənfi olmalıdır. Bu ikinci mötərizə buradan deyə bilərik ki, bu 2 üstündə x 0-dan böyükdür. Onun üstünə də 1 gələndə onda belə çıxır ki, bu mötərizə 1-dən böyükdür. Deməli ikinci mötərizə müsbətdir. Onda birinci mötərizə də 0-dan böyük olmalıdır. Ki hasilləri 0-dan böyük olsun. Deməli 2 üstündə x çıx 1 böyükdür 0 olmalı. Buradan da 2 üstündə x böyükdür 1-dən. Buradan isə 2 üstündə x funksiyası üstlü funksiya əsası 2, deməli artan funksiyadır. Onda x böyük olmalıdır 0-dan. Deməli aldıq ki funksiyanın törəməsi 0 nöqtəsindən sağ tərəfdə müsbət qiymət alır. Yəni f'x burada 0-dan böyükdür. Burada isə f'x 0-dan kiçikdir. Burada mənfi qiymətlər alır. Deməli belə çıxır ki funksiya 0-dan solda azalır. 0-dan sağda isə artır. Yəni 0 nöqtəsi olur ekstremum nöqtəsi, minimum nöqtəsi. Bu nöqtədə funksiyanın qiymətini tapaq. F minimum 0 bərabər olar funksiyanın tənliyində qiymətini qoyaq yerinə 2 üstündə 0, üstə yəl 2 üstündə 0 bərabərdir 1 üstə yəl 1, yəni 2. Deməli F minimum oldu 0 nöqtəsi, bu da burada da 2-yə bərabərdir. Sağ tərəfdəki funksiyanı isə birinci üsulda artıq bunu müəyyən elədik. 2 üstündə 2 kosinus x bölünsün 3 funksiyasının qiymətləri oblastı oldu 2 ilə mənfi 2 intervalı. İndi əgər koordinat sistemində yaxud ədəd oxunda koordinat sistemini göstərsək bunların qiymətləri oblastını, kosinus funksiyası mənfi 2 ilə müsbət 2 intervalındadır. Bu intervaldadır. Sol tərəfdəki funksiya isə 2-dən böyükdür. Yəni burada qeyd edirik bunu fx və böyük bərabərdir 2-dən. Qiymətlər oblastı 2-dən böyükdür. Bunu da burada göstərsək
Bu olur burada. Bunların ortak noktaları olur yeganın iki noktası. Demek bu tənliyin ödənilməsi için bu funksiyaların her biri ikiye beraber olmalıdır. Onda bunlardan birinin, mesela sol tarafdakini 2 üstünde x üstünde yer 2 üstünde mənfi x beraber 2 tənliyini həll edib buradan x'i tapa bilərik. Bunu da birinci üsulda artık həll etmişik. Buradan tapdıq ki x beraber olmalıdır sıfıra. Bu oldu ikinci üsul. İndi üçüncü üsula baxaq. Üçüncü üsulda biraz farklı üsulla həll edəcəyik. Deməli üçüncü üsulda beraberliğin sağ tarafını ifadəni keçirdik sol tərəfə. Onda 2 üstünde x üstü yer 2 üstünde mənfi x beraber de 2 kosinus daha doğrusu keçirdik sol tərəfə. Onlar çıxılsın 2 kosinus x bölünsün 3 beraber de 0'a. Bu 2 üstünde mənfi x'a da 1 bölü 2 x yazaq bunu. 2 üstünde x üstü yer 1 bölünsün 2 üstünde x üstü yer daha doğrusu çıxılsın 2 kosinus x bölünsün 3 beraber de 0'a. Ortak məxrəcə gətirək bunları. Suret məxrəcdə olar 2 üstünde x, suretdə olar 2 üstünde x'in kvadratı. Çıxılsın 2 kosinus x böl 3 vurulsun 2 üstünde x. Üstü yer 1, beraber de 0'a. Bu kəsirin təyin oblası bütün ədədirlər oxudu. 0'a beraber olması için sureti 0'a beraber olmalıdır. Yəni 2 üstünde x kvadratı çıx 2 kosinus x bölü 3 vurulsun 2 üstünde x üstünde yer 1 beraber 0 tənliyini həll etmək lazımdır. Burada eğer 2 üstünde x'i 2 üstünde x'i 1 y'le əvəz edilsək qeyd edirik ki onda y 0'dan böyük olmalıdır. Onda tənliyimiz düşer böyle bir şekilde y kvadratı çıxılsın 2 kosinus x bölünsün 3 vurulsun y üstte yer 1 beraber 0'a. Aldıq y'e göre bir kvadrat tənlik. Bu kvadrat tənliyin həlli olması için diskriminant 0'dan büyük olmalıdır. Tapaq diskriminantını. Diskriminant beraberdir. B'nin kvadratı olar 4 kosinus kvadratı x bölünsün 3 çıxılsın 4. Deməli bu olmalıdır 0'dan büyük. Həll edək bu bərabərsizliyi. 4'e bölsek her iki tarafı, onda onlar alınır kosinus kvadratı x bölünsün 3, çıxılsın 1, böyüdür 0'dan. Böyü beraberdir 0'dan. Buradan da vurgularını ayırsaq, kosinus x bölünsün 3, çıx 1, vurulsun kosinus x bölünsün 3, üstte gel 1, böyü beraberdir 0'dan. İntervallar metoduna göre, ədəd oxunu görsəcək 1, mənfi 1. Deməli, sağ tərəfdən ilanvari xətti çəksək, bizə lazım olur bura, bir də bura. Burada mənfidir. Deməli, alırıq ki, kosinus funksiyası ya 1-dən böyük bərabər olmalıdır, ya da 1, mənfi 1-dən kiçik bərabər olmalıdır. Amma bilirik ki, kosinus funksiyası, bunu yazaq burada hələlik, kosinus x bölünsün 3 ya böyük bərabər olmalıdır 1-dən, yaxud da kosinus x bölünsün 3, kiçik beraber olmalıdır mənfi 1'dan. Ama bilirik ki, kosinus funksiyasının qiymətlər oblastı 1'dan böyük olabilməz. Yəni, ən maksimum qiyməti 1'dir. Yəni, buradan belə çıxır ki, kosinus x bölünsün 3 ya 1'e beraber olabilir, ya da mənfi 1'dan kiçik olabilməz. Maksimum mənfi 1 olabilir. Yəni, minimum mənfi 1 olabilir. Yəni, kosinus x bölünsün 3 ya da mənfi 1'e beraber olabilir. İndi bu ifadeleri kosinus x bölünsün 3 için tapdığımız qiymətləri bu tənlikdə burada yerine koysaq, onda alınar birinci, eğer bir müsbət bir qiymətini götürsək, onda alınar y kvadratı çıx 2 y üstte yer 1 beraber 0. Belə bir tənlik alırıq. Ya yoxsa mənfi 1 götürsək, onda y kvadratı üstte yer 2 y üstte yer 1 beraber 0. Birinci tənlikdən y çıxılsın 1'in kvadratıdır. Bərabər 0'a. Buradan y bərabərdir 1. İkincidən isə alırıq y üstə yer 1 kvadratı bərabər 0'a. Buradan da alırıq y bərabərdir mənfi 1. İndi qayıtsaq əvəzləməmizə. Birinci, ikinci kökdən başlayaq. Əvəzləməmizə görə 2x bərabərdir y. Yəni 2
daha doğrusu 2 üstünde x beraber y, yani beraber olar menfi 1'e. Bu ise olabilmez çünkü y sıfırdan büyük olmalı. Üslü funksiyonu bunun kıymetleri olası müsbet edilirdi. Yani bunun kökleri yoktu, bu boş çokluk. İkincinin köküne bakalım, 2 üstünde x beraber 1'e. Buradan ise x beraber 0 olduğunu alırız. Yine de aldık hemen neticeni, demeli tənliyin kökü 0'a beraberdir. Eğer siz bunu başka daha başka üsullarla həll edebilirsiniz ise həll edib paylaşmanızı xahiş edirəm. Ve bir de video hoşunuza gelirse kanala abone olmanızı ve videonu paylaşmanızı xahiş edirəm.